biz xüsusi statuslu Şuşa şəhərində filial artıq bu istiqamətdə işlər aparılır, filialı təşkil edəcəyik və bizim bununla bağlı Qarabağ və Şərqi Zəngəzur proqramımız xüsusilə ayrıca olaraq işlənilmişdi. Eyni zamanda burada bizim yeni konseptimizi, Smart Dost konseptimizi həyata keçirdik və özünə xidmət köşkü formatında bizim vətəndaşlara 100-dən çox elektron formada sosial təminat, sosial müdafiə, məşğulluq və əmək münasibətləri istiqamətində məsləhət və eyni zamanda funksional xidmətlər göstərilir. Hal-hazırda biz Bərdə şəhərində yerləşən Qarabağ Regional Dost Mərkəzinin fəaliyyətini indi hal-hazırda təşkil ilə məşğuluq.